Koçet KFD MMC'də qadının ölümü ilə bağlı cinayət işi başlanılıb. Hadisə dekabrın 28-də şirkətin paytaxtın Qaradağ rayonu Lökbatan Puta yolunda yerləşən kəsim sexində qeydə alınıb. Belə ki, həmin sexdə xadimə işləyən Pirməmmədova Rəqsanə Azad qızı elektrik ət qarışdırıcı qurğunu təmizləyən zaman onun hərəkətə gəlməsi nəticəsində hissələrinin arasında qalıb. Daha sonra qadın aldığı xəsarətlərdən hadisə yerində ölüb. Faktla bağlı Qaradağ rayon prokurorluğunda cinayət məcəlləsinin 162.2-ci maddəsi ilə cinayət işi başlanılıb, istintaq aparılır.